Dilimizdən son günlərdə Qarabağ düşmür. Böyükdən kiçiyə doğru hər kəs Qarabağ mövzusunda suallar verir, suallarını cavab axtarır. Elə biz də qonaqlarımızla bu mövzunu ətraflı müzakirə edirik. Bugün Dağlı Qarabağa coğrafi baxımından, həm də tarixi baxımından ekskursiya etməyə çalışacağıq. Qonağımız tarixçi Rizvan Hüseynovdur. Xoş gəlmisiniz. Sabahınız xeyir. Sabahınız xeyir. Çox sağ olun. Təşəkkür edirik. Rizvan müəllim, məktəbdə oxuyarkən dərsliklər, tarix dərsliklərindən biz Qarabağın Ermənistan-Azərbaycan arasında olan bu münaqişənin bir neçə dəfə parladığını, alışdığını görmüşük. Və bəzən də müstəqillik dönəmindən sonra olan tarixi daha çox araşdırırıq, çünki gənc nəslik. Və hər kəs buna Qarabağ müharibəsi deyir. Amma tarixə ekskursiya etsək görərik ki, bu Ermənistan və Azərbaycan arasındadır. Çünki coğrafiyası Naxçıvan, Qazax, Tovuz kimi regionlara sirayət edib, bəzi kəndlərimiz işğal altındadır. Elə hər müharibənin, istər 18-ci ildə olmuş Qarabağda müharibəmizin, 90-cı illərdə olan və bugün olan Qarabağ müharibəsinin coğrafiyası barədə məlumat almaq istəyərdik. Çox gözəl giriş verdiniz. Hətta mən biraz geniş deyərəm. Bu tarixdə erməni-müsəlman davası kimi yadda qalıb. Ona görə ki, bizi müsəlman bilirlər. Erməni də bir din məfhumudur, millət deyil. Ona görə bunun coğrafiyası hətta Ermənistan, Azərbaycan yox. Ümumiyyətcə, Qafqazlarda, İranda, Türkiyə ərazisində, Dərbənddə, Dağıstanda, harada bizim babalarımız, belə deyə, bizim millət yaşayırdı və hara erməni köçürülmüşdü, həmin nöqtələrdə 1905-lərdən sonra 3 dəfə çox güclü döyüşlər olub, çox güclü qarşı durmalar olub. Səbəb də nədir? Yaxın ki, səbəb də hamıya maraqlı olacaq. Ermənilər bura köçüləndən sonra faktiki olaraq üçüncü tərəf köməyi ilə hazırlanıb. Bunlara bir saxta bir tarix verilib, güya bunlar qədimdir, güya bu torpaqlar onlarındır və bunların güya missiyası var bu torpağı qaytarmaq. Və bu yalançı missiyadan irəli çıxaraq, hətta bunlar üçün belə deyə, terror siyasi təşkilatlar yaratmağa izin verildi. Bunlar da öz ağlı ilə bunu yaratmayıb, Xınçaq, Arminakan, Daşnak Sütun. Və bunların əsas nizamnaməsində yazılıb ki, başqa xalqları qırmağa hüquq verilir. Özləri özlərinə bu hüququ veriblər. Heç bir, hətta Hitler elə bir hüquq verməmişdi öz tərəfdaşlarına. Və 1905-də birinci dəfə bunlar özünü sınaqdan keçirdi. Baxdı ki, biz necə sipər, necə dözə bilərik buna. Sonra 1918-də Mart soyqırımı bilirik oldu. O da bir böyük bir fəlakət oldu. İstər Azərbaycanda, istər İran ərazisində, müasir Ermənistan, Dağıstan, hətta Türkistanda, yəni Özbəkistana kimi bunlar bu işi gördülər. Və üçüncü, əfsuslar olsun, düşdü SSR-in dağılma dönəminə. Bunlar hazır idi. Yəni, dediyim kimi, 100 il işlərini görüblər, məqsəd bəlli, instrumentlər bəlli. Biz isə o Sovet ideologiyasında faktiki olaraq ərimişdik. Yəni ki, o internasionalizm, dostluq. O dönəmdə keçdi. İndi biz yaşadığımız dönəmdə, əfsuslar olsun, bu erməninin suçudur. Nəticə olaraq, indi yetişən gənc nəsil konkret bilir ki, bu düşmandır və bu məsələ həll olunmasa, heç bir şey dəyişməyəcək regionda. Yəni, sülh olmayacaq. Yəni, biz daha dəqiqləşdirmək istəyərdik ki, hazırda cəbhə xətti Qazaxdan Naxçıvana boy uzanıbdır. Coğrafiyası bu illər ərzində müharibənin 18-ci ildən, 90-cı illərdə və indi dəyişibmi, genişlənibmi? Əslində, coğrafiya təxmini eynidir. Sadəcə olaraq, məsəl üçün, Dağıstan ərazisi, indi Rusiya ərazisidir deyənə, orada açıq döyüş getmir. Qars İğdır Türkiyədədir və Cənub Azərbaycan İrandadır deyənə, əsas bütün belə deyə, bunların problemi toplanıb, ermənilərin problemi Qafqaza. O dediyiniz coğrafiya Naxçıvandan tutmuş, Qazaxa kimi. Yəni, harada erməni var, cəbhədir. Ümumiyyətlə, Rizvan müəllim, Qarabağ deyəndə biz həm çətin dağlıq, həm də dağ ətəyi, həm də düzənlik belə relyefi olan bir regiondan danışırıq. Və belə çətin coğrafiyaya malik olan bir regionun siyasi tarixə, bax, bu coğrafiya necə təsir edib? Çox gözəl, deməli, bu erməniləri bura köçürdənlər, birincisi elə bir taktika yer ediblər ki, strateji olan yüksəkliklər, keyfiyyətli su olan yerlərdə, münbit şərait olan nəzarət üçün, yəni hər baxımdan
bütün ermənilərin kəndlərinə fikir versin, strateji nöqtələrdədir. Amma bizləri yavaş-yavaş saldılar aranlıqlara. Hətta məndə bir xəritə var idi, Çar Rusiyasının xəritəsi tövsiyə eləyir ki, müsəlmanları, tatarlar, yəni bizləri imkan dairəsində aranlığa düşürdünüz, abşirona düşürdünüz, harada su keyfiyyətsizdir, harada qida çətinliyi var, hava keyfiyyətsizdir. Əsasən, xristiyan olan, belə deyə, slavyanları, almanları və erməniləri dağ ətəyi, keyfiyyətli su olan yerə və əsaslandırır. Deyir ki, aranlıqda yaşayanlar bir-iki nəsildən sonra zəifləyəcək, iradə qırılır. Keyfiyyətsiz sudan, görürsünüzmü? Keyfiyyətsiz havadan bu insanın iradəsi zəifləyir, amma dağ ərazisində yaşayanlar güclənəcək. Qısa aradan sonra devam edəcək söhbətimizə. Rizvan müəllim, qısa aradan öncə mən sizə bir sual ünvanladım ki, Qarabağ deyəndə biz həm çətin dağlıq, həm dağ ətəyi, həm də aran düzənlik olan bir region haqqında danışırıq və bu çətin coğrafi reliefdə olması Qarabağın siyasi tarixinə necə təsir edib? Sözsüz ki, ermənilərin köçü şuurən, yəni bunu ağılla işləyib, bunu kim köçürdü bura, sırf hərbi nəzəriyyə baxımından. Ermənilər əsasən dağ və dağ ətəyi kəndlərə, nöqtələrə, strateji istiqamətlərdə, harada keyfiyyətli su var, harada strateji baxımdan nəzarət etmək rahatdır. Bizləri isə yavaş-yavaş aranlıqlara, harada keyfiyyətsiz su var, harada təhcizat problemi var və hərb nəzəriyyə baxımdan da müdafiə olunmaq çətindir. Bu işi gördülər və hətta mən dediyim ki, bunun bir... Cizmaqara xəritəsi də var. Çar Rusiyası əsaslandırır bunu oynan ki, bəs yavaş-yavaş tatarları, müsəlmanları köçürdüz aşağılara, aranlıqlara, keyfiyyətsiz sudan, keyfiyyətsiz havadan bunların əzmini qıracaq. Bir-iki nəsildən sonra güya ki, qıra bilmədilər amma. Amma qıranmadılar. Bu öz yerində planları elə öz başlarına dəydi və hətta mən sizə deyim ki, bunun da həllini eləyəcək. Yəni, son 250 ildə başımıza gələnlərini fəth eləyirik, qutardı. Yəni, biz yeni bir tarix yazacaq, amma onun sözsüz ki, bilməliyik ki, keçmiş siyasi tarix nə idi, problemlər nə idi ki, ikinci dəfə o təkrarlanmaz. Rizvan müəllim, coğrafiyasından danışdıq Dağlıq Qarabağın, gəlin indi bir qədər siyasi tarixini nəzər salaq. Necə oldu ki, bu neçə illər ərzində, bax dediniz 250 il ərzində, Dağlıq Qarabağ bu qədər münaqişələrin mərkəzinə çevrildi və ermənilər köçürüldü ora, yəni süni yoluna yaradılmış ermənilər köçürüldü ora. Yəni bunun səbəbləri nədən qaynaqlanır? Necə oldu ki, Dağlıq Qarabağ belə deyək, yağlı tikəyə çevrildi və onu əldə eləmək istəyirlər? Bunun mənbələrinə geçsin, nəyə görə bu baş verir? Bu təmiz siyasətdir. Yəni Avropa ölkələrinin siyasi nəzəriyyəsində Osmanlı və Səfəvi dövlətini çökdürmək üçün burada yerli xristiyanlardan istifadə etmək bir planı var idi. Bunun da adı Şərq məsələsi deyirdilər. Hətta dəqiq deyim sizə, katolik mərkəzlərdə çıxan bir ideyadır, Vatikandan çıxan bir ideyadır və cürbəcürə fərqli erməniləri toplayıb, Saint Lazzaro adasında, İtaliyada, Viyana'da bunlara bir məktəblər açdılar. Haradasa 17-ci əsrin sonu, 18-in əvvəli. Bir nəsil yetişdirdilər, o nəsilə yeritdilər ki, biz müsəlmanlar güya bu qədim ermənilərin torpağını zəbt eləmişik və Qarabağı orada mərkəz qoydular. Birinci nəyə görə mərkəz? Strateji baxımdan Qarabağdan iki bu imperiyaya nəzarət eləmək çox rahat idi. İstər Osmanlıya, istər Səfəviyə. Və sonra bu ideyanı da, yəni bu projeni verdilər, Dəli Petro deyirlər türklər. Biz də onu Dəli Petro deyərdik, yəni birinci Petro. O da çox təzadlı bir şəxs, ümumiyyətlə, dərinə geçsib, bəlkə də bu gedib Avropaya, sonradan başqa adam onun yerinə qayıdıb. Yəni, İzuitlar, Vatikan belə işlər xoş deyirdi. Araşdırmaya getmişdi, çünki getmişdi nəyəsə öyrənməyə. Bu qaydandan sonra, yəni Avropanın gücü yox idi Osmanlıya qarşı birbaşa döyüş etməyə. Ona görə gənc Rusiya dövləti, Çar Rusiyasının vasitəsilə Qafqazlara bu projeni yeritdilər. Erməniləri köçürtdülər, ermənilərə missiya verdilər, hər türlü güc, dəstək verdilər. Tamam, işlərini gördülər, bu tarixi, tarix belə bir şeydir ki, təkərdir, çərxi fələkdir, qutardı. İndi biz görürük ki, Türkiyə neyinir? Dünənki qalib gələn Avropa və s. nə vəziyyətdədir? Və biz də öz yerimizi tanısıq bu proseslərdə, yəni tariximizi bilsək, heç uduzmarıq. Mütləq şəkildə siz bir neçə dəfə buna qeyd etdiniz deyə bu sualı vermək istəyərəm sizə. Əhalinin
bəzi illərdə siyahıya alınması ilə bağlı, hətta onların özlərinin, tarixçilərinin etirafları olan yazılar var. İstəyərdik ki, onları da indi kadrda tamaşaçılarımızla bölüşək və oradan bir neçə fikri sizinlə bölüşmək istəyərdim, oxumaq istəyərdim. Sovet dövründə Dağlıq Qarabağ Muxtar Vilayəti ərazisində biz azlıqda olmuşuq. 1926-89-cu illərdə bu rəqəm 10%-dən 23%-ə qədər dəyişib. Tarix elmləri namizədi Rusiya Elmlər Akademiyasının Etnologiya və Antropologiya İnstitutunun aparıcı elmi əməkdaşı Anatoli Yamkovski 1991-ci ildə yazdığı Nagorno Qarabağ kitabında belə qeyd edir. Analiz priçini puti rişeni. Orada məqalə var və məqalədə bu problemin izahını belə verir. Səbəb sadədir. Türklərin köçəri həyat tərzi. 1845-ci ildə Qarabağlı sayılan 62 min türkün 50 mini köçəri həyat sürürdü. Qışda onlar Ağdam və qonşu ərazilərin çöllərinə enir, yayda isə Kəlbəcər, Qarabağ və Zəngəzurun yaylaqlarına köçürdülər. Eseri vaxtı isə əhalinin oturaq həyata keçirdilər və əhalinin siyahıya alınması zamanı 100 il qabaqki Qarabağla kimi qeydə alınan köçəri və yarım köçəri əhali qışlaqda olarkən Ağdamlı, Füzulili, Ağcabədili və s. kimi qeydə alındığından onların əhalisindəki tərkibə daxil edilmədilər. Yəni 1845-ci ildə bu metoddan istifadə edilməsəydi, 30 min erməni və 12 min türk Qarabağlı sayılacaqdı və biz yenə azlıqda qalacaqdıq. Əhalinin ümumiyyətli siyahıya alınmasında bax, bu cür üsuldan istifadə ediblər ki, insanlar Aran bölgəsində olanda dağlıq bölgədəki siyahıda Qarabağlar üstünlükdə, daha doğrusu ermənilər üstünlük təşkil etsinlər. Ümumiyyətlə, normalarda necədir, qaydalarda necədir, tarix elmi nə deyir, coğrafi elmi nə deyir, əhalini siyahıya alarkən onların yaşam tərzini, həyat tərzini və bu cür xüsusiyyətləri nəzərə almaq lazımdır, yox, nələri nəzərə almaq lazımdır? Çar Rusiya üçün problem idi köçərlilər, yəni bizlər. Onlar bizim əzmimizi qırmaq üçün iqtisadi dayaqlarımızı dağıtmaq istədi. Bizim də iqtisadi dayaqlar köçəri həyatımızdır. Qışlağımız, yaylağımız, yəni maliyyəmiz, iqtisadiyyatımız oradan gəlirdi. Bizim bəylər, bizim nəsillər o ilə silahlanırdı və tabiçiliyi də oradan irəli gəlirdi ki, köçəri həyatında bir qrup şəklində yaşayırdı, bir döyüş qrupu. Onu sındırmaq üçün o əzmi, siz demişkən, Aran, yəni dediyim kimi, Aran qışlaq istiqamətlərdə bizi qeydə aldılar. Qışlar. Ki yay vaxtı dağlıq ərazidə biz güya ki yoxu, sonra da onu bir dövlət olaraq Çar Rusiyası icra etdi ki, siz burada yox ediniz və sünni olaraq bütün Qarabağdan dağlıq ərazisini yavaş-yavaş qabartmağa başladı, oranın əhalisini çalışdı erməni olsun. Yəni bu sünni bir prosesin acı aqibətini biz yaşadıq, sonra Sovet dönəmində birinci dəfədə dağlıq Qarabağ termini ortalığa çıxdı 1921-də, 23-də, birinci dəfədə onlara nəsə bir muxtariyyət verdi. Sovet dönəmində və bunun da nəticəsi indi. Yəni, bu süni prosesi onu da qarşısına alacaq. O da düzələcək. Rizvan müəllim, siz özünüz dəfələrlə konferanslarda iştirak etmişsiniz, orada xaricilər də olub və ermənilər də olub təbii ki və mən də bir neçə dəfə müşahidə etmişəm ki, hətta biz bir konferansda da olmuşduq, orada ermənilər arasında bir növ neytrallar olur ki, onlar sanki haqq ədalət tərəfdarıdırlar. Yəni sanki onlar əgər haqq bizim tərəfimizdədirlərsə, bizi də müdafiə etməyə hazırdırlar, yəni sülh carçısı belə deyək. Amma hal-hazırdakı vəziyyət tamamilə fərqlidir və mən istəyərdim siz öz müşahidələrinizi paylaşasınız ki, həmin o ermənilər hansılar ki, özlərini neytral göstərirlər, haqqın tərəfdarı göstərirlər, indi necədirlər? Yəni, sosial şəbəkələrdə doğrudan da onlar haqqın tərəfdarıdırlar, yoxsa artıq əsl simaları üzə çıxıb? Maraqlı bir mövzuya toxundunuz. Bu hamısı bəzi mərkəzlərdən ssenari şəkildə hazırlanır. Bu qruplar təlimat alır ki, siz biriniz yaxşı oğlan olacaqsınız, biriniz pis oğlan, yəni rollara girirlər, bu yaxşı ermənidir, bu güya bizə dəstək verir, bu birisi neytraldır, üçüncüsü hücum eləyir. Yəni bu psixoloji bir taktikalar. Onu əfsuslar olsun biz elə səmim xalqıq deyəni öyrənməyik. Yenə də inanırıq. Yenə də inanırıq. Səmimiyyətinə. İnanırıq ki, yəqin ki, bu doğrudan da sülh. İnanmasıq da məcburuq. Ona görə ki, orada təşkilatçılar Avropa ölkəsidir. Orada açıq, sərt fikri bildirəndə deyilir. Aha, bax, bunlarda radikalsan. Yəni, bunların havadarlarıdır. Nə gizlədim? Yəni, bu erməni xalqını yaradan, bu problemi üstümüzdə daşıyan da güya ki, bizə sülh gətirmək istəyir. Elə Minsk qrupu da, baxız, elə üç ölkə əsasən də bu problemi bizə yaradan. İndi mən müşahidə edirəm, həmin şəxslər sosial şəbəkələrdə pərişan vəziyyətdədir. Hətta məni teq eləyirlər ki, bəs Rizvan, bu nədir? Bizim filan əsgərimizi əsir götürdülər, əziyyət verdilər, kömək eləyiriz. Bəs fikiriniz, mövqeyiniz nədir? Bəs filan yerdə belə hücum elədiniz.
Mən də yadıma düşür ki, axı, həmin vəziyyətdə biz idik. Biz həmişə bunlara müraciət edirik. Axı, Xocalını söz elədik. Bunlar deyirlər, əşi düzələr, rola girirdilər. Mən də məcburam. Yaxşı mənada indi həmin o sülh carçısıdır düzdə. İndi ona görə ki, orada üçüncü tərəf var. Amma çox sevinirəm ki, bu qismət oldu bizə bunu görək. Bunların məyus olmağı, bunların rəzil olmağını hələ biz görəcəyik. Hətta keçən həftə bir konferans olmalıydı online. Rusiyada erməni icmalının rəhbərləri ilə müzakirə etməliydi müharibəni. Dedim, nə gözəl. Fürsətdir. Fürsətdir. 15 ildir biz nələr keçirdirik bunların. Son 2 saat qalanda dedilər ki, yox, onların psixoloji durumu alınmayacaq. Təbii ki, danışıq meydanından, döyüş meydanından qorxub qaçmaq onlara xas olan bir xüsusiyyətdir. İzvan müəllim, siz bir qədər öncə tarixi bir çarxa bənzətdiniz. Tarix siklikdir və mütəmadi olaraq bizim başımıza gələn hadisələrdən bəlkə də dərs çıxartmamışıq ki, mütəmadi olaraq biz bu hadisələri yaşayırıq. Əgər tarixdən dərs çıxarsaq, Qarabağla bağlı gələcək tarixi, strategiyanı, siyasəti necə qurmalıyıq ki, yenə başımıza bax belə bəlalar gəlməsin. Belə sualdır. Bizə məktəbdə tədris olunan tarix konsepsiyası yanlışdır. Nəyə görə? Mahiyyətinə görə yox. Tarix bizə xətt kimi göstərilir. Güya ki, zaman, biz gedirik bir xətt. Yox, bu bir çıqıldır. Bütün fəzada da bütün cisimlər çıqıl fırlanır. Həyatımız çıqıllardan ibarətdir. Onu anlasıq, bu bir gözəllik. İkincisi, tarix tabiqdir geografiyaya. Yəni, qonşular var, iqlimi var, sağ var, sol var. Yəni, qədim dönəmlərdə tarixi, geografiya və qonşular var istinad yazırlar ki, bunun xasiyyəti dəyişməz axı. Və bunun, belə deyək, iqtisadi dayaqları nə? Ona görə mənə elə gəlir ki, biz gələcəkdə tariximizi sırf bu prizmadan yazacaq. Nəinki o yanlış bizə məqlub formatda verilən tarix. Onu da dəyişəcək. Və onlarla necə biz yan-yana yaşaya biləcəyimi bu məsələlərə bir qədər aydınlıq gəlir? Belə deyək də, əsrlər boyu bunlar bizim təbiyinlərimiz olub. Bunu dəyişən bir, bu paradigmanı dəyişən bir dövlətlər var idi. İndi biz qaytaracaq hər şey öz yerinə. Tamam, xristiyandır, ermənidir, çox gözəl. Bizim ölkədən xeylan başqa xalqlar yaşayır, hamımız bərabəriz. Ona görə ki, vətəni seviriz. Vətəni sevəcəksə, canını verəcəksə, övladını verəcəksə bu vətən üçün, tamam, yaşayacaq, cibində pasport olacaq fəxrinə. Bunu da edərik. Bunların problemi tarixdir. Yəni, biz bunlara tədris olunan tarixi dəyişsük, ola bilər ki, bir 30-40 ilə normal bir, nəsə bir münasibət də deməsən, bir anlayış ola bilər bir-birimizdə. Amma indi mən görmürəm bunu. İndi bir rezervasiya şəkilində, məsəl üçün, hətta Cənab Prezident təklif eləmişdi ki, mədəni avtonomiya. Yəni ki, bu sizin rəqslər, bu sizin kulinariya, 100-200, amma bu yerdə. Məsəl üçün, Xankəndinin bir yerində və yaxud hansı, yaşayız, adapta olunuz yeni reallıqlara. Kim adapta olacaq, o da yavaş-yavaş bizim cəmiyyətə ola bilər ki. Ola bilər ki, bizim cəmiyyətə qoşular. Hazırda indi eyni analogiya başqa ölkələrdə də var. Qruplaşmış şəkildə bəzi etnik qruplara imkan yaradılır yaşamaq üçün. Müharibə illərində Qarabağda bir çox ikonimlər, bir çox hidronimlər, toponimlərin adını ermənilər dəyişdilər. Amma bəzilərinin sırasında Azərbaycan türk adları qalıbdır. Misal üçün Kəlbəcər. Rastlayırıq ki, bəzi adlar dəyişir. Misal üçün necə ki, su qovuşanı... Onu da dəyişirlər, Karvaçar. Təəssüf edirik. Deməli, su qovuşan adını necə ki, biz bərpa etdik. Amma bəzi adlar var ki, o adlar hələ də türk adlarını saxlayıblar. Burada hansı yanaşmaya üstünlük veriblər? Çünki bəzən elə Artsağın adının özünü belə açmasında, analizində belə fikirlər var ki, Artsağ sözünün özü türk sözüdür. Saklar və ər sözünün birləşməsindən əmələ gəlibdir. Çox mübahisəli məqamdır və yer adları ilə bağlı. Deməli, birincisi, bunlar işğal elədiyi şəhərlərin adını dəyişərlər. Ağdamdır, Xocalıdır və işğal olunan bütün ərazilər, Zəngilandır, Kəlbəcərdir. Burada bir, güya ki, bunlar qalib gələn tərəf kimi nə istəyirik, eləyirik. Ona görə də biz indi qalib gələn tərəf kimi hər şey bərpa eləyirik. Bu bir. O ki, qaldı türk məşəli adlara 3500 toponim dəyişiblər rəsmi olaraq. 3500, yəni gecə-gündüz işləyirlər, hətta Ermənistan alimləri gilə elənir ki, tükənmişdir, yeni adlar icad etməyə, yeni nağıllar, ona görə çatdıranmırlar. Bu iki. O ki, qaldı Arsaqla bağlı. Bunun üzərinə biz getdik, bunun arxası boş.
Yani ne tarihte, ne kaynağda, düzdü saklar burada yaşayıp ersak deyirlerse, ama neye göre bizim dersliğe bunu arsak, elə yazırız ersak. Ersak. Demek burada böyle çıkıyor ki, biz ister istemez ermeni yalanını öz, taşıyırıq öz kitablarımıza. Bunun adı Qarabağdır. Bütün sənətlerde Qarabağdır. Bütün belə deyə, kaynaqlarda Qarabağdırsa. Biz niye başka bir şey axtaraq? Arsak olubsa da, onun tərkibində balaca bir vilayet olub. O bize maraqlı değil. Ki kiminsə kendi olub, çok güzel. Bize bütün vahid Qarabağ. Aran Qarabağ, yuxarı Qarabağ. Onu da bütün dünya tanıyır. Ona göre mənə elə gəlir ki, biz qədim olan kaynaqlara bir de başvursuq özümüz. Kiminsə vasitəçiliyinə yox. Avropa tarixçiləri, Rus tarixçiləri, hələsi öz rəngi verir. Yəni, məsəl üçün biz kitablar bırakırıq. Kitabların yeri gəlmişkin. Yeri gəlmişkin deyim, prinsipial fərq nədir? Yəni ki, prinsipial fərq odur ki, biz tənbəl olmuşuq Azərbaycanlılar, əfsuslar olsun, qaynaqlarla işləmirik. Biz kiminsə işlədiyi yarım fabrikat qaynaqları götürüb, mənimsəyirik, o da düzgün deyil. Əziyyət çəkib, fars, ərəb, başka ingilis, latın dillerden, rus dilinden, kaynaklardan tercüme edip tariximiz. Bak, Kafkas 18. əsr. Burnaşov adında kəşfiyyatçı. Çar Rusiyasının birbaşa deyə məxvi bir adamı. Hamısını göstərib ki, bura Azərbaycandır, bu Azərbaycan xanlıqlarıdır. Teas Pris bunu çap etmişdi. Bu iki, bu Azərbaycan ve erməni məsələsi Kafkazda. Bu mənim 8 ilə yaxın ermənilərlə diyaloğumun nəticəsidir. Bütün onların bize suçladığı şeylere cevap etmiş. Bu da ki, tarixi İrəvan mərkəzi. Bunu Gürcistanın Milli Muzeyində bütün eşyalar tapıldı. İstər İrəvan xanlarına adiyyat olan eşyalar, istər orada elə bir silahlar, bayraqlar, hamısı gətirildi. Burada nümayiş olundu, muzeydə göstərildi. Çox sağ olsun Heydər Əliyev Fondu, Heydər Əliyev Mərkəzi dəstək verdi. Və qısa olaraq broşuru bıraxdıq ki, yəni rus dilində, bunlar necə İrəvanı mənimsəyib. Yəni, o sxemi biləndən sonra biz başa düşürük ki, hansı bir problemlə yanaşmışıq. Və yenə eyni sxemi icazə verməli deyilik ki, təkrarlansın. Tamam. Rizvan müəllim, siz biraz əvvəl Şəfanın sualında cavablandırdınız ki, ərazi olaraq biz onlarla yaşamaq məcburiyyətindəyik. Bir məsəl var, dişin ağrıyır, çək qurtar, qonşun pisti, köç qurtar. Ama biz köçə bilmirik, təəssüflər olsun ki, köçmək də istəmirik, onlar köçə bilərlər köçsələr əgər. Ama biz onlarla yaşamaq məcburiyyətindəyik və təbii ki, müəyyən bir siyasi baxımdan biz çalışacağıq ki, daha gözü açıq olaq, tarixi heç vaxt unutmayaq. Necə ki, əvvəl bəzən belə də gözümüzü bağlamışıq bir sıra hadisələrə. Ama bundan sonra da onların yalanları devam edəcək, erməni yalanları. Və hətta mən bir neçə müddət bundan əvvəl erməni xəstəli deyilən bir sindrom var, sən demə, mən onu təzə aşkar etmişəm, bəli. Yəni, bu o deməkdirmi ki, bu erməni sindromu xəstəliyi? Yəni, onlar öz yalanlarının içərisində yaşayırlar və inanırlar və ən gülməlisi odur ki, özləri inanırlar və dünən, ondan əvvəlki gündə sosial şəbəkələrdə müəyyən məlumatlar paylaşırlar. Bizim onlara sivilləri vurmağımızla bağlı və s. Yəni, göstərdikləri faktlar isə tamamilə boşdur. Yəni, biz onlarla yaşamaq məcburiyyətindəyik. Amma inandırmalıyıq biz öz həqiqətlərimizə bütün dünyaya. Bunun üçün hansı mənbələr var ki, biz sivil yolundan bu həqiqətləri bütün dünyaya inandıraq? Hansı mənbələr var ki, bizdən soruşmasınlar ki, nəyə görə məsələn sizdə kilsələr var, sizdə erməni kilsəsi var, pravoslav kilsəsi var və s. Və bizdən bu sualı soruşmasınlar. Biz onları necə əsaslandıraq? Çox gözəl sualdır. Bunun çox rahat əsası var. Sənədlər, arxivlər, siyasi hakimiyyət kimdir onu göstərir. O da biz olmuşuq. 500 il bundan qabaq, 1000 il bundan qabaq. Kilsə siyasi hakimiyyət demək deyil. Mən həmişə ermənilərə deyirəm, çox gözəl. Məsəl üçün, burada 30 dənə kilsəviz var. Bəyəm siz kilsədə yaşayıb doğurduğunuz, sizin yeməyiniz, içməyiniz, şəhərləri uzanır. Kilsəni sizə tikməyə biz icazə vermişik. Bu bizim, bu bizim bəli, bu böyüklüyümüzdür. Yəni dini abidə havaqdan siyasi məna daşıyır. Ola bilər sizin üçün daşıyır. Sizin siyasi mərkəziniz elə kilsə olub. Sizin dövlətiniz olmayıb. Sizin elə dövlətiniz də kilsədir, sizin probleminiz də kilsədir. Amma əraziyə, məsəl üçün Gürcüstanda bunlar 600 dənə kilsəyə iddia eləyir. Onu da xəritədə baxsa deməli bütün Gürcüstan Ermənistanındır. Yəni bu səhv bir istiqamətdir və bunu da belə ifşa etmək olar. Kilsə heç vaxt siyasi mərkəz olabilir. Rizvan müəllim, biz hansısa bir internetdə polemika aparanda
Xarici vətəndaşlar bəzən soruşurlar ki, biz internet vasitəsilə hansı portaldan dəqiq, düzgün məlumatı götürə bilərik? Çünki biz bilirik ki, Wikipediyaya biz müraciət edəndə Azərbaycan dilindəki Wikipediyada tamam fərqli məlumatlar var, Rus dilindəki Wikipediyada artıq tərif olunmuş başqa cür məlumatlar var. Xaricdə yaşayan, lakin Rus dilində oxuya bilən vətəndaşlar, insanlar necə düzgün, doğru məlumatı ala bilərlər və hansı portallar? Gəl sizə bir şey deyim. Bir şey axtaran adam əziyyət çəkməlidir. Bu bir. Mən tez-tez rastlaşıram ki, elə menyudur, üzr istəyirəm, menyudur restoranda. Mənə filan şeyi tapız. Əziyyət çəkib Google-a baş vurub, bu Google-la işləyə bilməsə kimsə, o onu da baş çıxardamayacaq o diskusiyada. Yaxşı, bir dənə bir şey tapıb verirsən. İkinci sualda yenə dirənir. Ona görə məsləhət görürəm ki, hər kəs özü o alqoritmi tutmalıdır. Yəni, bilməli, məsəl üçün bu monografiyada, aşağıdakı da, bütün alqoritmi vermişəm, ermənilər nəyi deyir və nəylə onu cavablandıra bilərik. Onun elektron versiyası da var, onun prezident kitabxanasında da elektron versiyası, onun saytını da düzəltmişəm ki, təxmini sayt baxmışam, gedir? Elə sayt adı ilə gedir. Adını Google-da yazsalar, rahatçana 20 neçə dənə fəsilə bölmüşəm, yəni əsas 20 neçə dənə problemimiz var erməni ilə tarixdə. O fəsillərin içində də 10 səhifə, 5 səhifə məqalələrdir ki, rahat izahı ilə, şəkili ilə, xəritəsi ilə. Yəni, tövbəm budur. Təşəkkür edirəm. Bu proseslərdə məsələnin çətin tərəfi oldu ki, adi insanlar, vətəndaşlarımız, biz nə qədər məlumatlı olsaq da bir tarixçi qədər dərin bilə bilmirik. Müəyyən bir mərhələdə mübahisənin elə bir yerinə gəlib çıxırıq ki, orada artıq dirənir, vəziyyət kərskinləşir və yeni bir fakt artıq adi bir vətəndaş bunu təklif edə bilmir. Sadəcə işinizin, peşənizin bir xüsusiyyətinlə maraqlanmaq istəyərdim. Ümumiyyətlə, tarixçilərin arasında belə bir anlayış varmı ki, misal üçün, siz araşdırırsınız və bugün sizin regionda vəziyyət gərginləşdiyinə görə bu mövzuları qabardırsınız. Amma sizinlə paralel olaraq dünyanın müxtəlif ölkələrində yaşayan başqa millətlərin tarixçiləri var. Onlar da tarix faktlardan xəbərdardırlar. Amma onlar yəqin ki, susublar. Bugün media danışır, bəzi media qurumları müəyyən maliyyə səbəblərindən bir tərəfli danışır. Adi vətəndaşlar kifayət qədər tarixi biliklərə sahib deyillər. Bizim tarixçilər isə yalnız bizimkilər eşidir. Amma əcnəbi tarixçilərin, yəni belə bir həmrəylik varmı ki, hər hansı bir ölkədə yaşayan tarixçi bu barədə fikrini bildirsin sosial mediada? Bilirsiniz necədir? Tarix siyasətdir və ideologiyadır. Hər evin, hər ölkənin öz siyasəti var, öz ideologiyası var. Ona görə çətin məsələdir ki, eyni qaynağı baxır Rus, eyni qaynağı baxır Azərbaycanlı. Oradan istədiyini çıxardır. Ona görə biz üstünlüyü veririk bütöv qaynaqlar. Biz qorxmuruq. Bütöv qaynağı çap eləmişik. Orada ola bilər bizə də heç xoşa gəlməyən məqamlar var. Bu bizim böyüklüyümüzdir. Osmanlı dönəmində də arxivlərdə o qədər sənət var. Türkiyə onu gizlətmir. Onsuz da dostumuz dost olacaq, düşmanımız da elə düşman qalacaq. Mən elə Səmanın sualına qüvvət bir dənə qısa bir cavab da istəyərdim sizdən. Hansı ölkənin tarixçiləri konkret olaraq Qarabağ müharibəsini araşdırır? Var mı elə bir siyasət? Hansı ki, sözsüz ki, ən çox bu mövzuya baş verən qonşu Rusiyadır. Öz düsturları var. Necə araşdırıb, necə təqdim etməyə qonşuyuq. Həm də 250 çox sıx qonşuyuq, belə deyək. İran. İranın öz konsepsiyası var bizim regiona. İtirilmiş region kimi baxır bura. Türkiyədir. Türkiyə daha yaxın mövqeyi bizə daha yaxındır. Gürcistandır. Gürcistanın tarixşünaslığı kilsə tarixşünaslığıdır. Onlar qonşu ölkələrdir. Bəs Avropadan var mı? Avropadan əsas Fransiyadır, İngiltərədir və Almaniyadır. Bu üç ölkə, bir də ki, Vatikan, yəni İtaliya. Yəni, Vatikan deyəndə tək İtaliya deyil. Bax, bu dörd ölkənin daim 300 ildir maksimum şərq şünaslığa, türkçiliyə, qafqaz şünaslığa maksimum tövbəsi də var və əfsuslar olsun, bizim bütün o elmlərə baxışlarımız onlardan götürülür. Yəni, öz şərq şünaslığımız yox, öz türk şünaslığımız yox, öz qafqaz şünaslığımız yox. Hətta belə dərinə geçsəm, İslama da anlayış bizdə çox vaxtı İngiliz, Fransız baxışıdır, Alman baxışıdır. Yəni, problem də odur. Yəni ki, biz o düsturları dəyişə bilməsi yenə də oyunun qaydası bizim olmayacaq. Bəlkə də çox fərqli səslənəcək, amma biz yəqin ki, dünya xalqları arasında, millətləri arasında ən möhkəmlərindən sırasındayıq. Nəyə görə? Çünki biz
geri çəkilsək, xəritəyə uzaqdan baxsaq, şərqlə qərbin qovuşuğunda yaşayırıq və dünyanın bir çox ölkələri rahat öz xristiyan qonşularının və yaxud da müsəlman qonşularının və yaxud da millət olaraq öz qonşularının ətrafında yaşasalardı, amma biz coğrafiya baxımından çox çətin bir yerdə yaşayırıq. Həmişə mübarizədəyik və bu bizə daha da möhkəm eləyir. Deməli, təkcə gücümüzü yox, ağlımızı da bu mənada mükəmməlləşdirməliyik. Təşəkkür edirik. Bugün bizə çox maraqlı məlumatlar verdiniz. Mübarizəmiz üçün silahlar təqdim elədiniz. Qafqaz Tarixi Mərkəzinin rəhbəri tarixçi Rizvan Hüseynov bugün bizim həmsöhbətimiz idi. Çox sağ olun. Sağ olun.